Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu qeyri-metalların ümumi xarakteristikasıdır. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları ekranda görürsünüz. İlk öncə biz dövri sistemdə qeyri-metallarla tanış olaq. Mövcud 110 elementdən 22-si qeyri-metaldır. Nəzərə alaq ki, biz burada hal-hazırda orta məktəb kitablarında istifadə olunan Mendeleyevin dövri sistem cədvəlindən danışırıq, hansı ki, həmin dövri sistemdə 118 yox, 110 element mövcuddur. Yalnız hidrogen və helium bu elementlər içərisində, yəni qeyri-metal xassəli elementlər içərisində S elementlərdir. Qalan bütün qeyri-metallarımız P elementlərdən təşkil olunmuşdur. Bu iki elementi də biz işarələdik cədvəl üzərində. Bir də qeyd etmək istərdim ki, bu gördüyünüz cədvəl fragmentinin içərisindəki bütün elementlər qeyri-metal xassəli elementlərdir. Burada bir də qeyd olunmalı olan atom kristal qəfəsinə malik olan qeyri-metallardır, hansı ki bunlar bor, karbon, silisium, arsen, selen və telur elementlərdir. Biz bunları da cədvəldə uyğun işarələrlə işarələdik. İndi isə gəlin qeyri-metalların elektron formulları və atom radiusları ilə tanış olaq. Burada bilinməlidir ki, qeyri-metalların xarici elektron təbəqəsi tamamlanmaq üzərə olur və ya tamamlanır. Yəni, nəcib qazlarda bu təbəqə tamamlanmış formadadır, digər qeyri-metallarda isə bu təbəqə tamamlanmış formaya yaxın olur. Tamamlanmış formanın NS2-MP6 olduğunu bilirsiniz. Bircə burada heliumda həmin tamamlanmış forma NS2 şəklində olur. Bunu bilməlisiniz. Və digər qeyri-metallarda da buna yaxın konfigurasiyalar müşahidə olunur. Radiusa gəldikdə isə radius haqqında yeni bir şey deyilmir. Dövri sistem cədvəlində öyrəndiyiniz mövzulardır. Bildiyimiz kimi qrup üzrə yuxarıdan aşağı düşdükcə atom radiusu böyüyür. Dövrlər üzrə soldan sağa doğru getdikcə atom radiusu kiçilir. Əgər qeyri-metallar reaksiyalarda elektron alırlarsa, bu o deməkdir ki, onların radiusu böyük ola bilməz. Onlar kiçik radiusa sahib olmalıdırlar və gördüyünüz kimi qeyri-metallar əsasən cədvəlin yuxarı sağ küncündə yerləşmişdilər. Və tipik qeyri-metallarımız həmin küncün demək olar ki, bitəcəyində yerləşir. Növbəti slaydımızda bəsit maddə halında qeyri-metallardan danışırıq. Burada yenə bir cədvəl fragmenti verilmişdir. Bu fragment içərisində 3 rəngdə xanalar var. Bərk halda olanlar, maya halda olanlar və qaz halda olanları görə bilirsiniz. Fikir verirsinizsə, cədvəlin yuxarı künc hissəsi və ümumiyyətlə cədvəlin sağ tərəfi tamamilə qazlardan ibarətdir. Burada nəcib qazlar var, bunu bilməlisiniz. Helium, neon, argon, kripton, ksenon və radon. Halogenlərimizdən ikisi, yəni flor və xlor qaz halındadır. Burada isə oksigen və azot qaz halındadır. Digərlərinin isə maya və bərk formalarda olduğunu hiss eləyə bilirsiniz. Burada bromu görürsünüz ki, maye formaya uyğun gəlir. Digər qeyri-metallarımız isə bərk halda olan bəsit maddələr əmələ gətirirlər. Bir də burada onların əmələ gətirdiyi bəzi molekulyar strukturlar var. Bunları bilməliyik. Oksigen O2 kimi O3-də əmələ gətirir. O3-ə ozon deyirik. Biz ozon haqqında oksigen bölməsinə ətraflı məlumat verəcəyik. Fosforun allotropik şəkil dəyişmələrindən biri A fosfordur. A fosfor P4 yazılır və molekulyar strukturludur. Bu şəkildə təsvir olunur. Kükürd üçün isə S8 mövcuddur. S8 də bu şəkildə təsvir olunur və bunun da xassələri haqqında kükürd bölməsində ətraflı məlumat veriləcək. Növbəti slaydımızda biz molekulyar yoxsa qeyri-molekulyar sualını aydınlaşdırırıq. Çünki qeyri-metallarda dediyimiz kimi həm molekulyar, həm də qeyri-molekulyar forma mövcuddur. Gəlin bu şəkilə baxaq. Burada gördüyünüz qeyri-metallarımız molekulyar xassəli, molekulyar strukturlu, yəni molekulyar quruluşlu qeyri-metallardır. Bəli, helium sizi çaşdıra bilər və helium atomar deyil, məhz heliumu bir atomlu molekul kimi qəbul edirik. Burada digərləri hidrogendir, oksigendir, xlordur, azon verilib və kükürd verilib. Verilməyənlər də təbii ki var. Məsələn, biz P4 demişdik öncəki slaytda, o burada yoxdur. Və növbəti olaraq biz bu sxemdən danışmalıyıq. Bu çox maraqlı bir sxemdir. Deməli, burada böyük mavi halqanı görürsünüz. Bu elementləri təmsil edir. Elementlərin içərisində müəyyən bir çoxluq var. Həmin çoxluq atomları təşkil edir. Fikir verirsinizsə, atomlar elementlər çoxluğunun içərisindədir. Burada bir də birləşmələr çoxluğu var. Elementlər çoxluğundan ayrı şəkildə yerləşiblər. Və burada molekullar var. Molekullara fikir verin. Yəni, birləşmələr çoxluğu ilə elementlər çoxluğunun hər ikisi ilə kəsişir. Bu çox dərin bir məntiqdir. Gəlin bundan danışaq. Bu deməkdir ki, molekullar həm birləşmələr şəklində ola bilir. Məsələn, belə deyək, H2O, CO2 və s. Yəni, bir neçə elementdən ibarət ola bilir. Həm də ki, sırf müəyyən eyni elementdən təşkil olunmuş molekullar mövcud ola bilirlər. Məsələn, burada ozonu görürsünüz, eyni elementdən təşkil olunurlar. Yəni, O3 şəkilində ya da oksigeni görürsünüz, ya da heliumu görürsünüz. Yalnız bir atomdan ibarət olan
molekuldur və o da yenə də elementlər çoxluğu ilə kəsişməsinin nə demək olduğunu izah etməyə bir misaldır. Növbəti olaraq biz qeyri-metalların elektrik keçiriciliyindən danışırıq. Burada qeyd olunmalıdır ki, qeyri-metallar dielektriklər və yarım keçiricilərdir. Onlarda biz yüksək səviyyədə keçiricilik müşahidə edə bilmirik. Bunun da səbəbi aydındır. Çünki kristal qəfəslərində nisbi sərbəst elektronlar yoxdur bu elementlərin. Və burada qeyd olunmalıdır ki, bor və silisium yarım keçiricidir. Bəs talda bu bilinməlidir. Düzdür, karbonun da müxtəlif modifikasiyalarında yarım keçirici xüsusiyyəti müşahidə olunur. Lakin bor və silisium tipik bizim yarım keçiricilərdir. Və düzdür, digər yarım keçiricilər burada unudulub. Mən sizlə razıyam. Qeyri metalın elektrik keçiriciliyi onun allotropik formasına görə dəyişə bilir və bununla mən az öncə sizə dediyim karbonda allotropik formaya görə elektrik keçiriciliyi dəyişə bilir. Burada biz dövri sistem cədvəlindən bir fraqment təklif etmişik sizə. Bu fraqment içərisində elektrik keçiriciliyinin necə dəyişməsinə baxılır. Burada bir şkala var elektrik keçiriciliyi. Fikir verin, yəni göy rəngdə, yəni mavi xanada olanlarda elektrik keçiriciliyinin qiyməti aşağıdır. Get-gedə elektrik keçiriciliyi artır və qırmızı xanalarda elektrik keçiriciliyi lap yüksək olmalıdır. Qara xanalara fikir verin, burada var. Bunlar üçün isə elektrik keçiriciliyin qiyməti təyin olunmayıb. Ona görə də bunlar haqqında məlumat yoxdur. Və buradan da hiss etdiyiniz kimi, qeyri-metallar içərisində elə ən yüksək elektrik keçiriciliyinə sahib olanlar bor, karbon, silisium, germanium kimi elementlərdir. Bunu da buradan düşünürəm ki, siz özünüz müəyyənləşdirə biləcəksiniz. Növbəti slaydımızda qeyri-metalların ümumi kimyəvi xassələrinə baxılır. Yenə də bir reaksiyalarımız olacaq, amma öncə müəyyən qaydalar deyilməlidir. Metallarla qarşılıqlı təsirdə qeyri-metallarımız həmişə oksidləşdirici olurlar, bunu bilməlisiniz. Çünki qeyri-metallar reaksiyalarda metalların elektronlarını özlərinə çəkirlər və ona görə də həmişə oksidləşdirici olurlar. Öz aralarında yalnız flor oksidləşdirici ola bilir. Yəni, öz aralarında bir-birlərini həm oksidləşdirib, həm reduksiya edə bilirlər. Lakin bircə floru reduksiya etmək mümkün deyil. Flor həmişə oksidləşdirici olur. Və bu da bizim flor burada təsvir etdik, göstərdik floru da. Necə aqressivdir, yadda saxlamaq üçün yaxşı misaldır. Və burada da bir də biz qeyd etmişik ki, elektromənfilik artdıqca oksidləşdiricilik də artır. Bax, bu qeyri-metalların elektromənfiliyinin azalması sırasıdır. Yəni, bunun tərsində elektromənfilik artır. Yəni, florun elektromənfiliyi ən böyükdür, sonra xlor gəlir, oksigen gəlir, sorry. Ondan sonra xlor, azot, kükürt, karbon, fosfor, hidrogen, bor və silisium. Burada birləşmədə hansının oksidləşdirici, hansının reduksiyacı olacağını da elə bu sıra müəyyən eləyir. Təsəvvür edin ki, əgər azot kükürtlə birləşibsə, təbii ki, azot kükürtdən güclü olduğu üçün azot kükürdün yanında oksidləşdirici olur. Amma azot oksigenlə birləşirsə, azot oksigendən zəif qaldığı üçün burada oksigen oksidləşdirici olur, azot isə reduksiyacı olur. Burada hər zaman bu sıra üzərindən müəyyən nəticələr gəlmək mümkündür. Və növbəti olaraq biz qeyd etməliyik, bəsit deməyək, iki atomlu, yəni binar birləşmələrin, binar hidrogenli birləşmələrinin xassələrini. Burada dediyimiz kimi uçucu hidrogenli birləşmələri əsasən turşu xassələri olurlar bunların. Və burada da qeyd olunmalıdır ki, dövrlərcə soldan sağa doğru getdikcə, bu burada göstərilməyib təbii ki, soldan sağa doğru getdikcə həmin turşu xassəsi artır, həmçinin qrup üzrə yuxarıdan aşağı doğru getdikcə yenə həmin turşu xassəsinin artdığını müşahidə edirik. Oksidləri isə ya duz əmələ gətirməyən oksid olmalıdırlar, ya turşu oksidi. Qeyd edək ki, qeyri-metalların oksidlərindən əsası oksid belə deyək, mümkün deyil, bunu yadda saxlamaq lazımdır. Bir də orada qeyd olunmalı olan məqamlar bu oksidlərin də turşu xassəsinin bu şəkildə dəyişməsidir. Yəni, dövrlər üzrə və qruplar üzrə dəyişməsi burada olduğu kimi onlarda da eyni şəkildə baş verir. Və beləliklə, bir video dərsimizin daha sonuna gəldik. Bilirsiniz, yəni quizimiz var, quizi unutmayın. Nəticəniz 80%-dən aşağıdırsa, mövzunu bir də işləməyinizi məsləhət görürəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər hələlik.